Salam, hər vaxtınız xeyir olsun, dəyərli və əziz izləyicilərimiz. Bugünkü mövzumuz artıq coğrafiya 6-cı sinif dərsinin olan yeni bir bölməyə başlayırıq. Şəffaf kürə, 4-cü bölmə və 22-ci mövzudur. Atmosferin quruluşu mövzusu olacaqdır. Odur ki, gəlin keçid alaq mövzumuza. Deməli, belə bir şəkil veriblər və görək nə baş vermişdir. 2012-ci il, oktyobrun 14-də Avstriyalı paraşütçi Felix Baum Baumgartn Ə 88 kilometr hündürlükdən yerə tullanmışdır. Sərnişin təyyarələrinin 10 kilometrə də hündürlükdə uçduq nəzərə alınarsa, bu bəşər tarixində ən yüksək göydən düşmədir. Enmə zamanı yaranan problemlərdən qorunmaq üçün Baumgarten xüsusi skafandır hazırlanmışdır. Baumgarten xüsusi skafandır hazırlanmışdır. Deməli, belə bir maraqlı faktdır. Yəni bunun sayəsində ən yüksək göydən düşmə hadisəsinin, yəni nə vaxt olduğunu yata saxlamaq da olar, yəni dünya görüşü üçün. Və keçə də alırıq suala. Sizcə skafandır idmançını qarşılaşacağı hansı problemlərdən qorumalı idi? Deməli, skafandır bilirik ki, içərisində atmosfer, yəni təbəqəsi olan bir geyimdir, xüsusi geyimdir, hansı ki, bu hansı problemlərlə qarşılaşa bilərdi? Yəni məsələn, havasız qalsa idi, orada asanlıqla atmosferlə təmin olunardı. Yəni ki, ölmə ehtimalı azalardı bir sözlə. Özünün qabaqcadan qoruyur. Fəaliyyət. Dağın ətəyi və zirvəsində olan havanın xüsusiyyətlərini müəyyən edin. Baxaq. Dağın elə bil aşağısı ətəkdir, yuxarısı bilirik ki, zirvədir. Xüsusiyyətləri necədir? Məsələn, ətəyində nisbətən temperatur yüksək olur. Yuxarı qalxdıqca məsələn, temperatur belə deyək də art azalır, deməli, hava soyuyur və səribuya kimi hadisələr baş verir. Gəlin yəni, suallar üzərindən gedək, müzakirə edək. Dağa qalxarkən təbiətdə hansı dəyişikliklər müşahidə etmək olar? Deməli, dağa qalxarkən havanın soyuduğunu müşahidə edirik və orada məsələn, təzyiqin olduğunu müşahidə etmək olar. Bunu da hansı ki, ikinci suala baxaq. Hansı insanlara dağlarda istirahət etmək məsləhət görülmür? Təzyiqə olanlar, yəqin ki, tez-tez eşitmiş olarsınız, hansı ki, yuxarı qalxdıqca təzyiqim qalxır sözü. Baxın, məsələn, əhəmsəmən insanlara istirahət etmək üçün daha qalxmaq məsləhət görülmür. Çünki bu onun səhhətində ciddi problemlər yaradır. İndi gəlin bir az ətraflı öyrənək mövzumuzu. Deməli başlayırıq. Yer bir neçə qatdan ibarət olan şaffaf kürənin içərisindədir. Ayrı-ayrı -ayr qatlardan ibarət olan hava təbəqəsi atmosfer adlanır. Deməli atmosfer nə oldu? Hava təbəqəsi oldu. Atmosfer qatları Bir-birindən havanın temperaturu, rütubəti və xassiyyətlərinə görə fərqlənir. Yəni bir sözlə hava qat atmosferdir və atmosferin özündə də qatlar var. Atmosfer yeri çox qızmaqdan və soyumaqdan, kosmosdan düşə biləcək səma cisimlərindən qoruyur. Əgər atmosfer qatı olmasaydı, yer səthində gündüzlər 200 dərəcə C isti, gecələr isə 160 dərəcə C şaxta olardı. Səmadan düşən meteoritlər dərin çökəklik yaradardı. Lakin e, deməli hava qatından keçən nənk meteoritlər yanmaya məruz qalır, xırda hissələrə bölünür. Bu da yerdə təhlükə yaratmır. Bir sözlə atmosferin yer üçün nə qədər əhəmiyyətli olduğunu öyrənmiş oluruq. İndi baxaq atmosferin qatlarına. E, burada yuxarıdan başlasa da biz bunu aşağıdan başlayıb oxuyaq, çünki aşağı qat troposferdir. Atmosferin qatları deməli birinci troposfer. Troposfer Bütün canlı ailəm bu təbəqədə yaşayır və nəfəs alır. Kürək, bulud, ildırım, yağıntılar burada baş verir. Bura sərnişin təyarelərinin ucduğu məkanıdır. Yəni bütün təbiət hadisələri troposferdə baş verir, insanlar da məhz troposferdə yaşayır. Baxaq, troposfer 0-15 kilometr arasını əhatə eləyir və eyni zamanda şəkil üzərində də yenə deyirəm diqqət eləyirik. Məsələn, orada yazmasa da biz bu şəkildən müşahidə edə bilərik ki, dünyanın ən yüksək zirvəsi olan Chomolukma 8848 metrdə məhz troposfer qatında yerləşir. Bunu da buradan çıxarırıq. İkinci qata keçdik. Troposferin üstündə var stratosfer qatı. Burada hava çox səyrəkdir. Buludlar demək olar ki, yoxdur. Yerə günəşin zərərli şüalarından qoruyan ozon təbəqəsi bu qatdadır. Stratosferdə bəzi hərbi təyyarələr uça bilər. Bir sözlə, stratosferdə ozon təbəqəsi var. Bu ozon təbəqəsinin əhəmiyyəti nədir? Günəşin zərərlü şüalarından yeri qoruyur. İndi baxaq neçə kilometr əhatə eləyir? 15-55 kilometrdə stratosfer qatı əhatə eləyir. Burada da bəzi hərbi təyyarələr uça bilər kəstik digər qatlara. Əslində bu ardıcıllıq olaraq qatların adları var. Sadəcə olaraq 6-cı sinif səviyyəsində bizə ikisini verir, digərlərini atmosferin yuxarı qatları kimi ümmi şəkildə verir. Yəni necə versə o cür də öyrənməliik hələ ki. Başlayaq atmosferin yuxarı qatlarına. Bu qatın aşağı sərhədində kəskin soyuq yuxarı, deməli yuxarıya doğru istilik əvəz olunur. Pilotlu kosmik gəmilərin uçuşları Adətən bu qatlarda 200-500 kilometr hündürlükdə həyata keçirilir. Deməli, atmosferin yuxarı qatlarında stratosferdən başlayaraq, yəni 85 kilometrdən başlayaraq 500 kilometrə qədər davam edir. Hətta 500-ə keçib və burada da nə olur? Pilotlu kosmik gəmlərin uçuşları da məhz bu qatlarda həyata keçirilir. Davam eləyək. Atmosfer canlı orqanizmləri, onların tənəffüsü üçün vacib olan qazlarla təmin edir. Havadakı oksigen əsas mənbəyi bitki örtüyüdür. Bitkilər fotosintez prosesində havadakı karbon qazını udur və oksigeni qaytarır. Biologiyadan yəni hər kəsə məlumdur. Havada daimi su buxarı mövcuddur. O əsasən atmosferə okean və dənizlərin səthindən buxarlanma nəticəsində daxil olur. Atmosferdə xeyli miqdarda toz hissəciklər də mövcuddur. Tozun mənbəyi yer səthindən havaya qalxan bərk hissəciklər, zavod və fabrik tullantları, eləcə də avtomobillərdən çıxan qazlar, vulkan püskürmələri və s.dir. Havanın tərkibində zərərli maddələrin miqdarı normadan artıq olduqda insanlar allergiyə və astma xəstəliklərinə daha çox yol xorurlar. Müasir şəhərlərdə həm də səs küy ilə çirkләнir. Bu isə insanların əsəb sisteminə mənfi təsir edir. Ona görə də xüsusilə iri şəhərlərdə bağ və parklar salınmalıdır. Yəni bağ-parklar havani yaxşılaşdırır və insanların səhhətinə müsbət təsir göstərir. Və burdakı əsas şəkillərdən birinə də diqqət yetirməliyik, hansı ki, burada havanın tərkibinin hansı qazlardan ibarət olduğu göstərilir. Deməli, havada, yəni atmosferdə ən çox olan qaz hansıdır? Azot qazı, qaz, azot qazıdır. Deməli, bəzilər bunu oksigenə qarışdırır. Yəni oksigen düzdür. İnsanların yaşaması üçün vacib qaz da olsa, amma ən çox o deyil. Ən çox azotdur və 78%dir. Faizinə kimi bilməliyik. İkinci gəlir oksigen 20.8%, 21 də deyirlər bəzən yuvarlaqlaşdırıb. Yəni fərqi yoxdur. Sonra gəlir digər qazlar, 1%-dən çox digər qazlardır və karbon qazı da 0.3% havanın tərkibini əhatə edir. Bunları mütləq yaddımızda saxlayırıq. Keçid alaq tapşırıqlara və daha sonra dərsi ümümləşdirək. Öyrəndiklərinizi tətbiq edin. Şəkilləri müqayisə edin, atmosfer, skafandır və insan istixananın ümumi cəhətlərini tapın. Bura istixanadır, burada bu da skafandır və atmosferi də bunların e, yanında təsəvvür edək və bunlara gəlin ümumi cəhətlərini tapaq. Yəni ümumi cəhət belədir ki, stixananın içərisində də e, hava var, hava təbəqəsi var, skafandırın içərisində də el atmosferinin özüdə hava qatıdır. Yəni e, ümumi cəhətə budur. Nə öyrəndiniz? Açar sözlərdən istifadə edirik və tapşırığımızı tamamlayırıq. Atmosferin yer səthinə ən yaxın qatı hansı idi? Troposfer adlanır. Bu qat canlı ailəmin yaşaması üçün əlverişli mühitdir. Bəli, hündürliyə doğru ikinci qata hansı idi? Troposferin üstündə stratosfer qatı yerləşirdi və burdakı nə? Ozon qatı yeri zəhərli şüalardan qoruyurdu. Və atmosferin yuxarı qatları da pilotlu kosmik gəmlərin uçuşlarının həyata keçirildiyi qatdır. Bu da oldu tapşırığımızın cavabı. Keçid aldıq, öyrəndiklərinizi yoxlayına. Gəlin gələm götürək və bunları işarələməyə başlayaq. Baxaq. Troposfer, stratosfer və atmosferin yuxarı qatları. Gəlin bu tərəfi oxuyaq. Yerdən 1000 kilometr yüksəklikdə yerləşir. Yəni ən yüksəkləri bir sözlə bu olur atmosferin yuxarı qatları. Sonra atmosferin ən aşağı qatıdır hansı idi? Dedik ki, troposfer atmosferin ən aşağı qatı idi. İnsanlar və bitki aləmi bu qatdadır. Hansı idi? Yenə də troposfer qatı. Bu qatın yuxarı sərhədi 10-15 kilometrə çatır. Hansı idi? Yenə də troposfer qatı. Dünyanın ən uca zirvəsi bu qatdadır. Yenə də troposfer qatına yoğun gəlir. Və ozon qatı bu təbəqədir. Hansındaydı? Stratosferdə dedik ozon təbəqəsi var idi ki, bu ozon qatı da yeri, deməli, zərərli şüalardan qoruyurdu. Bu da onun növbəti tapşırığımızın cavabı. Və daha sonra istəyir. Dərsdən sonra cədvəldə haftanıza çəkin, hava haqqında bir həftəlik müşahidə aparın. Yəni bir sözlə nə etmək lazımdır hər öz yaşadığı yerə uyğun bir həftəlik hava haqqında müşahidə aparmalı və onun əsasında bu tapşırığı yerinə yetirməlidir ona görə bu tapşırığın üzərində çox da dayanmıram Və dərsimiz bu qədər. Gəlin ümmləşdirmə aparaq və dərsimizi yekunlaşdıraq. Bu gün biz biz yeni bir bölməyə başlayırıq, atmosfer haqqında öyrənirik. Deydi, atmosfer nədir? Hava qatıdır. Atmosferin özüdə nələrdən ibarətdir? Deməli, müəyyən qatlardan ibarətdir. Atmosferin əhəmiyyəti böyükdür, vələkə yeri çox qızmağa və soyumağa qoymur. Yeri müəyyən deməli zərərli qazlardan qoruyur. Eyni zamanda meteoritlərin də xırdalanıb məhv olması səbəb olur ki, yeri gəlp çatmağa icazə vermir ki, yerdə ağılmır, məhbbəb olmur bir sözlə. Və atmosferin qatlarından danışdıq, hansı qatlar idi? Ən aşağıda troposfer, onun üstündə stratosfer, daha sonra isə atmosferin yuxarı qatları. E, troposfer haqqında danışarkən dedik ki, e, deməli 15 kilometrə qədər olan e, qatı əhatə edir və troposferdə olan bütün təbiət hadisələri, insanların yaşamağı, bitkilər, canlılar hamısı troposferdədir. E, deməli, dünyanın ən yüksək zirvəsi də məhz troposfer qatındadır da normal sənicin təyyarələri də məs troposfer qatında uçur. Yəni bizim müşahidə etdiyimiz hər bir təbiət hadisəsi, hər bir coğrafi hadisə hamısı troposfer qatında baş verir. Daha sonra gəlir stratosfer qatı. Onun da tərkibində dedik ki, ozon qatı var, hansı ki, o yeri zərərli qazlardan qoruyur və 15-55 kilometr arasını əhatə eləyir. Bəzi hərbi təyyarələr də məs orada uçur. Daha sonra gəlir atmosferin yuxarı qatlarına, 45 kilometrdən başlayaraq yuxarı qatlara kimi əhatə eləyir. Orda da bəzi kosmik gəmilər uçur. E, və bu da belə. Oldu atmosferin qatları və gəldik havanın tərkibinə, dedik ən çox e, deməli azotdur, 78%, sonra, oksigen 21%, daha sonra digər qazlar 1% və ən azda karbon qazı da 0.3%dir və belə. Bir də dedik ki, böyük şəhərlərdə, deməli, atmosfer çirklənir zavodların tütsüsü ilə və sair hadisələrdən. Onu da qarşılamaq üçün nə edirlər? Bağlar, parklar salırlar ki, orada da çoxlu ağaclar əkilər və bu da atmosferi, deməli, oksigenlə təmin edir. Və bitkilərin atmosferə xeyri nə idi? Belə dedik ki, fotosintez prosesidir. Bitkilər deməli, karbonu udur, oksigeni buraxır və hava oksigenlə zənginləşir, insanlar yaşaması üçün də şərait yaranır. Odur ki, dərsimiz bu qədər. Ümid edirəm ki, dərsimiz hər kəsə aydın oldu. Növbəti dərsdə görüşərik. Sağ olun, özünüzə yaxşı baxın. Hələlik.